Rusya'da yaşayan Azerbaycanlılar hakkında gazel yazmışam. Bu gazel sırf Rusya'da yaşayan Azerbaycanlılar hakkındadır. Fahiş eylem, eğer imkan olursa hamurunu dinlesin. Deyir qürbətdə çətindir, yaşamaq qürbət amandır. Biçare qəriblikdə işin ahı fədandır. İllahi ki bu Rusiya dəhşətdir ilahi, rəngin qaradırsa, sənə hər şey qadağandır. Nicat mənə. Dostlar, hər birinizi salamlayıram. Adım Elsevərdir. Rusiyanın Saratov şəhərində yaşayıram. Özüm video operatoram. Rejissoram, musiqiçiyəm. Yəni, çox şey demək olar. Yəni, universal. Hər birinizə təşəkkürümü bildirirəm. Çox sağ olun ki, mənim kanalımı izləyirsiniz. 2008-ci ildə çəkilmiş bir videonu, video materialı üzə çıxartdım. Orada operatorlardan biri də Şamil qardaşımızdır. Tanıyanlar tanıyırlar. O vaxtı 2008-ci ildə deməli Kaspi kafesində, hansı ki bu dəqiqə restoran Şəstiyə adlı bizim bir restoranımız var burada, Yasin qardaş başda olmaqla və həmən Kaspi restoranında bu çəkiliş olmuşdur. 2008-ci il idi və mənim bu videonu çəkməkdə məqsədim bu idi ki 30 min abunəçilərimin hər birinə təşəkkürümü bildirməyim istədim. Allah hər birinə razı olsun, sağ olsunlar ki videolarımı izləyirlər. Bu bir meyxana gecəsi idi, meyxana çox gözəl alandı və buradan Nicat qardaşımıza da salamlar olsun, Kamran qardaşımıza da salamlar olsun. Like etməyi unutmayın, bəyənməyi unutmayın, bir də abunə olmağı unutmayın. Allah hər birinizdən razı olsun. Və çox danışmıram, sizin üçün bu video materialı təqdim edirəm. Rusiyada yaşayan Azərbaycanlılar haqqında qəzəl yazmışam. Bu qəzəl sırf Rusiyada yaşayan Azərbaycanlılar haqqındadır. Xahiş edirəm, əgər imkan varsa hamı bunu dinləsin. Allah can sağlığı versin. Qürbətdə çətindir yaşama, qürbət amandır. Biçarı qəriblikdə işin andır. Biçarı qəriblikdə işin andır. İllahi ki bu Rusiya dəhşətdir ilahi, rəngin qaradırsa sənə hər şey qadağandır. Yollarda gedirsən söz atırlar, sataşırlar, bir söz demək olmur, hamısı Rus divandır. Versiyonu da cavab tökülüşəcək 15-i birdən, heç baxmayacaqlar qocadır yoxsa cavandır. Gəl tutsa xəbər orqan özüm çatdıracaqdır. Etsən də şikayət deyəcəklər ki yalandır. Bir şər də atıb üstüvə böhtan yazacaqlar. Çünki o da Rusdur, bu da Rusdur, qanı qandır. Evdən bayıra çıxmağına peşman olursan, hər dəqiqə başı yoxlayacaqlar, bu əyandır. Düz oldu sənət olmadı, dəng eyləyəcəklər. Bir şey qoparıb almasalar başqa plandır. Qəstən deyəcəklər, bu sənət saxtadır oğlan. Hindi burusun tap dilini, gəl bunu qandır. Əlbəttə bu sözlər hamı əfsanədir ancaq, pul ver, yaxanı qurtar, hər iş pulla asandır. Bunlar qırağa qalsın edin başqa hekayət. Çöllərdə didərgin gəzirik, gör nə zamandır. Kəndlərdə, rayonlarda cavan qalmayıb indi. Hər evdə qalan xəstə uşaqdır, qocamandır. Hamı dağılıb Rusiyətə iş sorağında. Qalsın vətəndə neyləsün, əhvalı yamandır. Qürbətdə gəzir hər kəsən öz dərdinə çağırə. Maşallah, bazar Rusiyada çoxdur, kalandır. Hansı bazara girsən əgər millətimiz var. Bir-bir demək olmaz sayını, milyona candır. Yüzdən beşinin var balaca, imkanı az, çox. Onlar da əgər olmasa bu xalqa ziyandır. Onlar
yaradır her cüre imkan çöre güçün. İndi bacarırsan yaşa öz başını dolandır. İşlək gecə gündüz səhər akşam əziyyətlə. Gəl yat gecə yarı səhəri tezden oyan dur. Bir ayda qazandıqlarının yarısını xərclə. Saxla yarısın ay qutarır vaxtı zamandır. Gəldi xazeyin ev pulu ver yer pulu tap tez. Sonra gələn aylardan ötür canı uyandır. Sonra gələn aylardan ötür canını yandır. Qalsa özüvə bir şey Azərbaycana göndər. Zəng eylə danış, evdəkilər çox nigarandır. Kim ki eləyir bunları hər ay halal olsun. Həm öz işinə möhkəm əmin qeydə qalandır. Hər kəs də bacarmır dediğim şeyləri əfsus. Var sadı cavanlar çoxunun beyni dumandır. Pulsuzluq ucundan vətənin tərk eləyirdir. Rusiyyətdə isə pul qazanır tərk cahandır. Sıxmış ata yaddan, ana yaddan, bacı qardaş öz keyfinə məşğuldu gecə gündüz açandır. Tapmış özünə bir iki üç mamlı matan qız. Barlarda kafelərdə içir gündə piyandır. Vay vay o gün əyləncəyə öyrəncəli oldu. Yoxdur daha bir başqa işi keyf ona candır. Vardır hələ bir növ də bizim sadə cavanlar. Min hoqqa çıxardır, abalam nəşə yalandır. Sağlam canına qəbul edir hər nə deyirsən. Ağdır, gerayindir, kokain, iğnə, bayandır. Hindi neçəsi müflüs olubdur bu səbəbdən. Bədbəxt eləyibdir özünü, qəddi kamandır. Bunlar hələ qalsın qırağa var təzə şeylər. Cekbot, kazino, mən nə bilim, aybı filandır. Hindi neçəsi müflüs olubdur bu səbəbdən. Gündüz gecə az qarnı o yerlərdə rəvandır. Ağlım aparıb bərli bəzəkli aparatlar. Bilmir ki düşüb uçuruma hər anı tavandır. Hər gün uduzur pulların udma ağabəsiylə. Güya bunu icad edeyen kimsə barandır. Ahırda olur aləmə borcluy bu səbəbdən. Ahırda olur aləmə borcluy bu səbəbdən. Bir kimsə yaxınlıq eləmir özgə məkandır. Çöllərdə qalır pul parasız, evsiz, eşiksiz. Yurdun yuvasın doğmaları bilmir ayandır. Minlərlə cavan ömrünü puç eylədi qürbət. Əlbəttə günahkar bu üzü qara zamandır. Olsaydı iş əlbət, yəqin bu cəmahət öz yurd yuvasından, doğma obasından düşməzdi aralı. Həm qəlbi yaralı, çöllərdə avarə gəzməzdi biçarə. Yoxdur elə imkan, can Azərbaycan, can Azərbaycan. Allah can sağlığı versin. Allah hamının köməyi olsun. Çox sağ olun.